Bəli. Ölkədə kombaynlar vasitəsilə kütləvi pambıq yığımına başlanılıb. Salyan rayonunun Marışlı kəndində bu münasibətlə keçirilən tədbirdə Kənd Təsərrüfatı Naziri İnam Kərimov iştirak edib. Nazirin sözlərinə görə əvvəlki illərdən fərqli olaraq bu il fermerlər tərəfindən pambıq əkini üçün daha məhsuldar sahələr seçilib. Məhz bunun nəticəsində bu il məhsuldarlıq da yüksək səviyyədədir. Bundan başqa nazir bu il yığım prosesinin 90%-in kombaynlarla həyata keçiriləcəyini qeyd edib. İnam Kərimovun sözlərinə görə cari ilin oktyabr ayının ortalarına qədər yığımın əsas hissəsinin başa çatdırılması planlaşdırılır. Tədbirdə həmçinin pambığın qəbul və fermerlərə şamil edilən yeni subsidiya qaydalarını da aydınlıq gətirilib. Pambıq qəbulu operativ formada həyata keçirilir və fermerlərimizə onlara düşən qiymət ödənilməsi, pulun ödənilməsi vaxtında həyata keçirilir. Gələcəkdə əlbəttə ki, fermerlərimizi qayğılandıran əsas məsələlərdən biri də bildiyiniz kimi, digər sahələrdə olduğu kimi yeni subsidiya qaydaları da pambıqçılığa şamil edilir. 220 manat əkinə görə və hər kiloqramına görə 10 qəpik də dövlət tərəfindən subsidiya alınacaqdır.